Hər kəs salam dostlar, mən Məhəmməd. Bugün sizlə birlikdə yepyeni bir kart açılım videosu ilə qarşıdayım. Bugün FIFA 2019 arxası qırmızı, qabağı isə yaşı rəngdə olan kartları açacaq. Bundan 3 dənə açacaq. Görək içindən necə kartlar çıxır. İlk öncə 3 dənə ilə sınamaq istədim. Sonra isə 10 dənə, 20 dənə alıb açacaq sizlə birlikdə. Keçək videomuza. Dostlar, indi birinci bundan başlayaq. Daily, Fransal. Yo, Hollandiyalı desin, bilmirəm deyək. Bayraqları qarışdırdım. 1 dollar çıxdı. Bəli dostlar, dollar çıxdı. Odakladı. Oo, nə zor odakladı. Kağıza tıqırağı. Bir dənə də saqqa çıxdı. Biraz uzaqlaşdırın. Bir. Hə, belə. Belə yaxşıdır. İkinci kart açaq. Oyuncu görsənmir. Oyuncu görsənmir. Bir dənə saqqız. 10 manat. 2 taysik 10 manatlar. 1 dollar çıxdı birindən. Birindən də 10 manat. Dostlar. Yanına baxalım. Illuminati dostlar. Odaklamır. Kamera yaxından gec odaklayır. Ha, indi belə. Dostlar, sonuncu paçkamızı açıq. Görək içindən nə çıxır. Mignolet deyəsən. 13-ünü görməmişəm dostlar hələ ki. Baxaq, Mignolet də. Mignolet olduğunu olsa bildim. Bu nə deyə açılmadı. Belçikalı qapıçıdır. Bunlara belə çıxır. Ooo, 10 min dollar. Oha, 10 min dollar çıxdı. Dostlar, 10 min dollar. Kimdə varsa bundan yazsın dostlar. Mən ilk dəfə görürüm. İlk dəfə görmürəm. Düzünü sən 1 milyon dollar da var bunun. 10 min dollar çıxdı mənə. Bəli dostlar, videoda 10 min dollar çıxdı. Biraz uzaqlaşdıraq. Bəli, Mignolet. Biraz əyildi. 3-8. 8-larımız burada, kartlarımız da burada. İkisi Manchester United'dən. Biri isə Mignolet çıxdı. Yəni, Mignolet. Simon Mignolet. Juan Mata. Daily Blind. Kartlar çıxdı dostlar. Bəli dostlar, videomuz buraya gələrdi. Altdan videoya like atıb kanalımıza abunə olmanı unutmayın. Sağ olun, salamat qalın.